Çox fağır bir ailədirlər, çox. Bütün gün o fəhlə canından qazandığını yığır, gəlir şəhərə. Neçə dəfə qan vururlar qızım sənə? 6-7 dəfə. Ayda. Bəli. Can, ay Allah. Ayda 6-7 dəfə qan vurmaq nə deməkdir? Onun nə canı var ki? Hər dəfə gətirirlər onu Bakıya. Onda da izləri var. Demək, ailə müraciət edib, xəstəliklə bağlı müayinə həyata keçirilib telesimiya mərkəzində. Orada demək, diagnoz qoyulub və bildirilib ki, ona təcili əməliyyat lazımdır. Müraciət ediblər Türkiyəyə, Türkiyədə MC hospitalına. Sənədləri göndəriblər. Oradan nə cavab gəldi sizə? Mikrofonla danışın. Var, var. Aha. 4 donur gözləyir hal-hazırda. 6 ay vaxt qoyublar ki, onun 1 ayda qalmayıb. Ay can, 6 ay demək sizə vaxt qoymuşlar ki, yəni donorlar dəyişirək, onlar yəni bu uşağa düşən donor var. Bəli, bəli. 4 donor var, bəli. 4 donor var. Demək, əməliyyat həyata keçiriləcək. Dedim ki, suram Azərbaycan xalqına. Onun pulla 12-ci ilə keçiddi artıq. 12 ildə Azərbaycan xalqı yaşadır. Azərbaycan xalqının oğlanları, qızları qanınla yaşayır. 12 ildir. Yəni ayda 3-4 dəvə, 6 dəvə də vururlar, 5 dəvə də vururlar. Baxır vəziyyətinə. Onsuz da Azərbaycan xalqımız yaşadır. Xahiş edirəm, yalvarıram, nə ola sizlə. Azərbaycan xalqımızın oğlanlarımıza, qızlarımıza bu qədər yaşatmışız. Nə ola, xahiş edirəm, göynə qalayım. Valla, heç nəyim qalmayıb satmağa da. Nəyimdə var satmışam, nə şeyimdə, yəni heç nəyimdə yoxdur ki, satın uşağıma malicə götürüm. Allah Azərbaycan xalqımıza can sağlığı versin. Bura qədər yaşadıblar, üzümü tuturam Azərbaycan xalqımıza. Nə ola, xahiş edirəm imkanlı şəxslərə, xahiş edirəm, büyündən sonra gəl, da yaşadıb. Gəl, gəl, bala, gəl bir də qalq görsün, bax görsün ki, vəziyyətimiz bizim necədir, gəl. Bax, uşağı görürsünüz, 12 yaşı var uşağın, bir əlcədir, elə bil 6 yaşı var. Uşağın qarnını görürsünüz, profildən dayan. Bax, şişib. Uşağın qarnını görür, necə şişib. Balaca uşaqdır. Buna təcili əməliyyat lazımdır. Bu uşağı xilas eləmək lazımdır, yazıqdır. Və bu uşağın yaşaması bizim əlimizdədir. Biz istəsək, xalq olaraq, millət olaraq istəsək, uşağı yaşada bilərik. Və dəfələrlə biz bunu sübut eləmişik. Neçə illərdir bu veriliş efirdədir. Siz nə qədər insanlara həyat bəxş eləmişsiniz. Və çox xahiş edirik. Allah rizası üçün, Allahı sevənlər, ondan sonra, nə bilim, insanlığı sevənlər, millətini sevənlərdən biz çox xahiş edirik. Bu uşağa zəhmət olmasa, ekranda görünən hesaba imkanlar daxilində pul köçürsünlər. Zəhmət olmasa yazın 40 98 09 44 20 19 25 75 Unibankın kartıdır. İstənilən terminaldan ödəniş qəbul olunur. İstənilən kartdan siz bunu həyata keçirə bilərsiniz. Və biz Azərbaycan Dövlət Nəşriyyatında yerləşirik. Nəşriyyata gələ bilərsiniz. Mətbuat prospekti Yasamal qəbirsanlığı yanıdır. Gələ bilərsiniz bura elə əlbəl özünüz uşağa siz kömək edə bilərsiniz.